Salam əziz şagirdlər. Əziz balalar, bugünkü dərsimiz 7-ci Namazov kitabından ifadələrin çevrilməsi. Yenə deyirəm, təzə kitabla köhnə Namazov arasında fərq var. Bu kitab, bir dəqiqə. Demək, çalışmalara baxın. Bu kitabdakı çalışmalar ola bilsin. Məsələn, çalışma nömrələri sizin kitabınızdan düz gəlmədir, fərqli oldu. Əsas odur, çalışmalar eyni olsun. Dikkat edin buna. 15-ci. Baxaq. 21, 21 mən neçə kimi yazacağım. Məsələn, uzabaşı. Ekranı screen edib yoxlaya bilərsiniz. Tutalım, məsələn, buradakı 19-cu çalışma, sizdə 20-ci çalışmadır. Nə fərqi var? Əsas odur, sizdə çalışmanın özü lazımdır. Rəqəmləri yazanda, çalışmanın bəndlərini yazanda artıq görəcəksiniz ki, bu sizin kitabdakı hansı çalışmadır? Təzə kitabda, sizdəki kitabda təzədirsə, lap yaxşı. O isə tam uyğun gələr. Deməli, yazaq indi nəyə? Nömrə 1-i. Birincisi, 3 avur açıq 2, çıx 5 açıq 1, avuçda gəl 1. Bu çalışmanı nə edək? Həll edək. Bir həddən çox həllə vurulması qaydası. 3 anı vururam A-ya, 3 anı vururam 2-yə. Nə olur? Demək, 3 A kvadrat çıx 6 A. Sonra çox həddini çox həddiyə vururam. 5 anı vururam A-ya, 5 anı vururam 1-ə. Baxın, 5 anı A-ya vuranda 5 A kvadrat. Qarşısında mənfi var. Olur mənfi 5 A kvadrat. 5 anı 1-ə vururam, müsbət 5-ə. Qarşısında mənfi var, olur çıx 5 A. Sonra 1-i vururam A-ya, mənfi A. Bir dənə mənfi çöldə gözləyir, olur müsbət A. Biri vururam, mənfi 1-i vururam 1-ə, mənfi 1. Bir dənə mənfi gözləyir, olur müsbət 1. Vəssalam, oxşarları xəttləyək. 3 A kvadratdan 5 A kvadrat çıxırıq, mənfi 2 A kvadrat. 5 A ilə 6 A ilə 5 A, mənfi 11 A, üstə gəl 1 A, edir 10 A. Üstə gəl 1 də yerində qaldı. Baxın növbətiyə, yenə 2XY-i vururam 5-ə, 2XY-i vururam 2X-ə. 2-ni 5-ə vururam olur 10XY, 2X-ə vuranda olur 4X kvadrat Y. Üstə gəl 3Y-i vururam buna 18X kvadrat Y, 3Y-i vururam X-ə, 3XY. 10XY-dən 3XY ilə yerində çıxım 7XY. 1 mənfi 1 müsbət onu yalnızda saxlayın, çıxılır. 18-dən 4-ü çıxıram. Çünki 18 müsbət 4 mənfi. 18-dən 4 çıxıram, müsbət 14x kvadrat y-dir. Üçüncü. 5b vur a, üstəgəl 2b çıx. 3b vur a, çıx b. 5b-ni a-ya vuraq, 5b-ni 2-yə vuraq. 5b-ni a-ya vuranda 5ab. 5b-ni 2b-yə vuranda 10b kvadrat. 3b-ni vuraq a-ya, 3b-ni vuraq b-yə. 3b-ni a-ya vuranda eləyir 3ab, çıx 3ab özdə. Niyə? Çünki mənfini müsbətə vururuq. Sonra 3b-ni b-yə, yəni mənfini mənfiyə vururuq, müsbət 3b kvadrat. Burada ab-lər oxşardır. 5ab-dən 3ab-yə çıxırıq 2ab. 5 müsbət, 3 mənfi. 1 müsbət, 1 mənfi onda çıxılır. 3ab, üstə gəl 10b kvadratı ilə də 3b kvadrat toplanır olur 13b kvadrat. Sonra 5bc vur. 5 çıxı çıx 3c kvadratı vur. 5 çıx 2. 5b-ni vuraq b-yə, vuraq c-yə. 5b-ni c-yə vuranda 5b kvadratı c. 5bc-ni, yəni 5bc-ni b-yə vuranda 5b kvadratı c. 5bc-ni c-yə vursaq, olur 5bc kvadrat. Çıxılsın. 3c kvadratını vururam b-yə. 3bc kvadrat, 3c kvadratını 2-yə. Mənfini mənfiyə vuranda müsbət 6c kvadrat edir. Demək, bc kvadrat, bc kvadrat. Bu ikisi oxşardır. Bu qaldı yerində. 5b kvadrat c çıx. Hər ikisi mənfi onda toplanır olur nə? Mənfi 8bc kvadrat. Üstə gəl 6c kvadrat. Şagirdlər burada çaşır. Baxın bura, mənfi 5 çıx 3.
Bu elə bir ki, mənfi qalır 5 üstə gəl 3. Toplanır mənfi 8 elə. Və ya mənfi 5 çıx 3. Mənfi 5 üstə gəl mənfi 3 deməkdir. Hər ikisi mənfi olsa toplanır. Amma mənfi 5-i mənfi 3-ə vuranda müsbət 15 edir. Mənfiləri vuranda müsbət edir. Mənfiləri toplayanda müsbət etmir. Topladıqda ilə cavab mənfi də alınır. Yazaq ikincisi. Nümrə 2 daha doğrusu. Birincisinə baxaq. 3A kvadrat çıx A çıx 3, A üstə gəl 3. Demək, devam edək, pasta bitdi. Demək, bizim belə bir düsturumuz var. A çıx B vur, A üstə gəl B. Bizə verir nəyi? A kvadrat çıx B kvadratına. İndi 3A kvadratı yerində qaldı çıx. A çıx 3, A üstə gəl 3 və bu düstura uyğun. Necə ki, A kvadrat çıx B kvadrat deyil. Olur A kvadrat çıx 3'ün kvadrat. B 3'ün yerində deyanır. Mötərəzəni açaq. 3A kvadrat çıx A kvadrat. Mənfi ilə mənfi toxuşur. Mötərəzəni açanda olur. Üstə gəl 3'ün kvadrat. Yəni 9. 3A kvadratından 1A kvadrat çıxırıq. Elir 2A kvadrat. Üstə gəl 9 isə yerində qaldı. Məsələn 5B kvadrat. Üstə gəl. B üstə gəl 2, 2 çıx B. Biz B üstə gəl 2-ni 2 üstə gəl B kimi yaza bilərik. Toplananı yerini dəyişdikcə cəmi dəyişmir. 5B kvadratı qaldı üstə gəl. 2 üstə gəl B-ni 2 çıx B-yə vuranda olur. Nə? 2-nin kvadratı çıx B-nin kvadratı. Bu cür. A kvadratı çıx B. Yəni A üstə gəl, A çıx B-ni A üstə gəl B-yə vuranda A kvadratı çıx B kvadratı. Və yaxud A-nı A-ya, B-ni də B-yə vurmaq olur. 2-ni vururam 2-yə, 4. B-ni də B-yə vururam. 2-ni 2-yə vururam, 2-nin kvadratı, yəni 4. B-ni də B-yə vururam, B kvadratıdır. 5B kvadratından 1B kvadratını çıxıram, olur 4B kvadrat. Üstə gəl, 2-nin də kvadratı elədi, 4. 3-cü, Y, üstə gəl, 5. Y çıx, 4. Y çıx, 5. Y üstə gəl, 5. Adi qaydada vurub açaq. Y-i vururam Y-ə, Y-i vururam 4-ə. Y kvadrat çıx 4Y. 5-i vururam Y-ə, 5-i vururam 4-ə. Üstə gəl 5Y çıx 20. Niyə çıx? Müsbəti mənfiyə vurdum. Burada nə mötərəzəni saxlayayım. Y-i vururam, Y çıx 5 ilə Y üstə gəl 5-ə vuranda olur. Eyni daxil rəqəmlər. Olur Y kvadrat çıx 5-in kvadratı. Yenə A kvadrat çıx B kvadrat düstur kimi. Mötərəzələri açsaq, bu çıx Y kvadratı. Bu Y kvadratından Y kvadratından olsa gedəcək. Mənfi 4Y-dən 5Y. 1 mənfi, 1 müsbət olanda böyükdən 2 çıxırım. 4-dən, 5-dən 4 çıxırım, olur 1Y. Çıx 20. Mənfi ilə mənfi toxuşur, olur üstə gəl 25. 25-dən 20 çıxırım, 5 edir. Vəssalam. 4-cü. Yəni 2x çıx 1-i 2x üstə gəl 1-ə vuranda olur nə? 2x-in kvadrat çıx, 1-in kvadrat çıx. 4 vuru saxlayıram. X çıx 1-ə vuraq, x üstə gəl 2. X-i vuraq x-a, x-i vuraq 2-yə. Olur x kvadrat üstə gəl 2x. 1-i vururam 2-sə mənfi x, 1-i vururam 2-yə mənfi 2. Bu 2x-in kvadratı ilə bu eləyir 4x kvadrat. Çıx 1-in kvadratı 1-dir. Sonra, baxaq buna, bu 2x və x, hə? 2x-dən x çıxıram, eləyir müsbət x. İndi baxın, 4-ü vururam x kvadratına, 4x kvadrat. Çıx, daha doğrusu. 4x kvadrat. 4-ü vururam x-a, da bu ikisinin qiyməti getdi işinə də. Yerində x qaldı. Mənfi 4-ü vururam, müsbət x-ə çıx, 4x. Sonra mənfi 4-ü vururam, mənfi 2-yə. Üstə gəl 8. 4x kvadratları getdi. Nə qaldı? Mənfi 4x qalıb yerində. 1-dən də, mənfi 1, üstə gəl 8. 8 müsbət 1 mənfi. 8-dən 1 çıxıram, edir 7. Vəssalam. Baxaq nömrə 3-ün birincisinə. 3 çıxanı 3 üstə gəl A-ya vuranda olur elə 3-ün kvadrat çıx A-nın kvadrat. Üstə gəl.
A üstü qal 2'nin kvadratını. Bu düstur kimi asmalıyıq. A üstü qal B'nin kvadrat düsturu belə idi. A kvadrat üstü qal 2AB və yaxud belə deyək. A kvadrat üstü qal B kvadrat üstü qal 2AB. Və ya A kvadrat üstü qal 2AB üstü qal B kvadrat. Rahatı budur. Bir dəfə A'nın kvadratı olur. Bir dəfə B'nin kvadratı olur. Kvadrat düzəməliyə yazım. Üstü qal bir dəfə də 2 vura vur B olur. İndi o düstura uyğun bunu yazaq. Bir dəfə A'nın kvadratı olur. Bir dəfə 2'nin kvadratı olur. Bir dəfə də 2 vur. A vur 2. A kvadratından A kvadratı getdi. 3'ün kvadratı 9'dur. 2'nin kvadratı 4'dür. 2 vur A vur 2 4A. 9 üstəqəl 4 13. 13 üstəqəl 4A. Bərabər. A'nın yerine 2,5 yazıram. Bax bunun yerine. 13 üstüge 4 vur 2 tam 15. Bu hesablamağı siz eləyin. İkinciye devam edeyim. Aziz şagirdler, Namazov kitabından başka videolardan haberdar olmak istəyirsinizsə veya məsələn başka videolar, yeni videolar gəldikdə haberdar olmak istəyirsinizsə kanala kesip abone olmayı unutmayın. Bildirişleri de aktiv edin ki yeni videolar yüklənəndə gəlsin. Təkcə 7-ci sinif yox, məsələn başka sinif videolarda. Məsələn qəbul testləri də başqaları da paylaşılır. Və başqalarının da faydalanmasını istəyirsinizsə, o zaman videoya rəy yazmağı unutmayın. Bəyənməyi də unutmayın ki, o zaman video trendə çıxır. Başqaları da bundan faydalanır. Və Namazov kitabının başqa bundan əvvəlki dərslərdə olan videolarını da görmək istəyirsinizsə, kanalda keçib, o mahnı siyahları bölməsinə keçib, orada 7-ci sinif Namazov bölməsinə baxa bilərsiniz. Orada məsələn 7-ci sinif riyaziyyat kitabından da olan çalışmalar var. Orada keçib 7-ci sinif riyaziyyat papkasına baxıb, mahnı siyahısına baxıb oradan videolara götürə bilərsiniz. İndi isə biz çalışmaya davam edək. A üstə gəl B kvadrat kimi məsələn, bax. Burada üstə gəl olanda üstə gəl olur. Burada çıx olanda burada da çıxma olur. 2AB'de çıxma olur. Amma kvadratlar isə həmişə müsbət yadınızda qalsın. İndi bu düstur kimi bunu açaq. Birincinin kvadratı. Bunun kvadratı olur 4A kvadrat. Üstə gəl. İkincinin kvadratı. Bax belədir. A kvadrat yazdıq. Bir dəfə bunun kvadratı. Bir dəfə bunun kvadratı yazdıq. Sonra 2 vur A vur B yazdıq. İndi bunun kvadratı 4A kvadrat. Üstə gəl B kvadrat. Çıx. 2 vur 2A vur B. Eləyir 4AB. Çıxılsın. İndi bu. Bir dəfə bunun kvadratı 4A kvadrat. 2 vur 2A vur B. 4AB. Bir dəfə də bunun kvadratı B kvadrat. Bu düsturlara aid olan dərsləri əvvəlki videolarda geniş izah eləmişəm. Keçib 2 ifadənin cəminin fərqinin kvadratı. Dərsinə baxıb oradan təkrarlaya bilərsiniz. Burada videosu tam geniş izah olmur. Bura qədər gələn ifadələrin çevrilməsinə qədər gələn şagird sözsüz ki, o bir dərsləri bilmədi. Təkrarlamaq istəsəz, 2 ifadənin cəminin fərqinin kvadratı bölməsinə keçib nə? Tapıb baxa bilərsiniz. Mötəzələr açsaq. Müsbət 4A kvadratı ilə çıx 4A kvadrat gedəcək. İndi bunları yazaq. B, müsbət B kvadrat. Çıx 4AB. Çıx 4AB. Çıx B kvadrat. Mötəzələrin qarşısına çıxma bunların ikisinə dəyişdi. Çıx 4AB. Çıx B kvadrat. B kvadratdır 7. 4AB ilə 4AB olur. Mənfi 8AB. Mənfi 8 vur A. Yəni mənfi 5 vur B. B'de 2. Və salam 40 o da eləyir 80. Müsbət 80. Üçüncüsü. Yox, bunun üçüncüsü yox imiş. Nömrə 4-də baxaq. Birinci 125 A kvadrat çıx 20 B kvadrat. Hər ikisi 5-ə bölünür. 5-ə ortaq fırıq götürürəm. Qalır 125. 25 vur 5-di və ya 5 vur 25. 20 də 5 vur 4. 5-i götürəndə qalır 25 A kvadrat buradan qalır. Buradan da 4 B. Belə deyildi. 5-ləri götürəndə 25 A kvadrat 4 B kvadrat. İndi bunun kvadratlar fərqi kimi bax.
Bu düsturundan vuruqları ayıraq. A kvadrat açıq, B kvadrat bərabər açıq B A üstə gəl B. Bir də yazaq onu. Bir dəfə çıxıb, bir dəfə toplayırıq. İndi 25 A kvadrat 5'i yazdım əmə. Nəyin kvadratı? 5 A'nın kvadratıdır. Bu isə 2B'nin. Bir dəfə çıxırıq. Bir dəfə toplayırıq. 5 A çıx 2B, 5 A üstə gəl 2B. Biraz da geniş yazsaq bunu. Biraz geniş yazım. 25 A kvadrat 5 A'nın kvadratıdır. 4B kvadrat da 2B'nin kvadratıdır. 5 vur. Bir dəfə çıxırıq yenə. Bir dəfə toplayırıq. Bitti. İkincisi 128 çıx 2 A kvadrat B kvadrat. 2-ni ortaq vuruq götürürəm. 2-ni 64-ə vuranda 128 eləyir. Çıx, burada da qalır A kvadrat B kvadrat. Baxaq. 64 8-in kvadratıdır. Bu isə AB-nin kvadratı. Bir dəfə yazırıq 8 çıx AB. Bir dəfə yazırıq 800 deyil AB. Bu dərsdə geniş öyrənmək istəsəz, iki ifadənin kvadratları fərqi. Dərsinə baxıb geniş təkrar edə bilərsiniz. O da kanalda videoda var. Üçün üçün yazıram. 48 B kvadrat çıx 75 C kvadrat. Hər ikisi 3-ə bölünür. 3-ə ortaq vuruq götürürəm. 48 3-ə bölünür 16. Bu onu 16 B kvadrat. Bu isə 25 C kvadrat. Niyə? 3-ə 16-ya vuranda 48 eləyər. 3-ü 25-ə vuranda 75 edər. Yəni tərsinəsi düz olmalıdır. 3 vur. 16 B kvadrat. Bu 4B-nin kvadratıdır. Bu isə 5C-nin. Bir dəfə 4B çıx 5C. Bir dəfə də 4B üstə gəl 5C. Əssalam. Baxaq indi bunun dördüncüsünə. 7X kvadrat Y 4 çıx 63. 7-ni ortaq vuruq götürürəm. Buradan qalır x kvadrat y üstü 4. Bu isə 9. 7-ni 9-a vuranda 63 edər. Bu nəyin kvadratı? Bu 3-ün kvadratıdır. Bu da x, y kvadratının. X, y kvadratının kvadratı. Çıx bir dəfə 3. Bir dəfə də x, y kvadrat üstə gəl 3. Bir deyirəm, bax bu x, y kvadratının kvadratıdır. Bu da 3-ün kvadratı. Birinci çıx ki, bir dəfə çıxıram. Bir dəfə toplayıram. 5-incisini yazaq. 3x kvadrat çıx 27y kvadrat. 3-ü çıxardıram ortaq vuruq qalır. X kvadrat çıx 9y kvadrat. Çünki 3-ü 9-a vursaq 27 edər. 3 vur. Bu x-in kvadratıdır, bu da 3y. X çıx 3y. X üstə gəl 3y. 6-cı 5x kubu çıx 20x. Hər ikisi 5-ə bölünür. 5-i götürürəm. Burada x-in üstü 1, bu da x-in kubu. 5, x-i ortaq vuruq götürürəm. Hər əsindən bir dənə x götürürəm. Burada x kvadratı qalır. Burada 4 qalır. 5x-i 4-ə vursam 20x eləyər. Elə yazmalıyım. Bu 5x x kvadratına vurduğunda bu edər. 5x-i 4-ə vursam 20x. 4 də 2-nin kvadratıdır. Bir dəfə çıxıram, bir dəfə toplayıram. Bu, ortaq vuruq çıxartmağı təkrarlamaq istəyirsinizsə, yəni zəif bilirsiniz, ortaq vuruğun mötərizə xaricində çıxarılması bölməsində baxa bilərsiniz, yəni həmin 7-ci sinif namazı playlistindən. Keçək nömrə 5-ə, birinci. 16 A kvadrat çıx 48 A üstə gəl 36. Baxın, əziz şagirdim. Məsələn, bunu yazıcız, deyil mi? Nömrə 4-ü. Nömrə 4-ü indi baxandan sonra izahına başlayın. Özünüz təzdən bütöv həll edin. O zaman daha yaxşı öyrənərsiniz. Baxaq görək burada nə indirək indi.
Hər üçü dördə bölünür. Hər üçündən dördü ortaq fırx götürürəm. Burada qalır 4a kvadrat. Burada qalır 12a. Burada qalır 9. Çünki 4-ü 4-ə vursaq 16, 4-ü 12-yə vursaq 48, 4-ü 9-a vursaq 36 alınır. Bu 4 vur. Düsturumuz elə ki bax, baxam bura. A kvadrat üstəgəl 2ab üstəgəl b kvadrat. Bu bizə a üstəgəl b-nin kvadratını verir. Burada çıxanda burada da çıxır. Bax, bu nəyin kvadratı? Bu 2a-nın kvadratıdır. Bu da 3. Vəssalam, oldu 2a çıx 3-ün kvadratı. Vəssalam. İkincisini yazaq. 3x kvadrat y kvadrat üstəgəl 6x kvadrat y üstəgəl 3x. Baxıram ki, hərəsindən 3x-i ortaq vurub götürə bilərəm. Bir dənə hərəsindən bir dənə x götürürəm, bir də 3 götürürəm. Burada qalır x kvadrat y kvadrat. Üstəgəl. Bunun yerinə nə qalır? 2x y üstəgəl 1. Niyə? Demək, bax belə eləyək də. Bax bu 3x vurulsun x kvadrat y kvadratıdır. Bax bu ifadə buna bərabər. Düzdür mü? 3x-i buna vuranda bu idi. Üstəgəl. Bu 3x vur 2xy deməkdir. 3x-i 2xy vuranda bu idi. Bu da 3x vur 1 deməkdir. Hərəsindən 3x-i götürdüm. Qaldı x kvadrat y kvadrat. Üstəgəl 2xy üstəgəl 1. 3x vuruğu qalır. Bu bizə bayaq kimi a kvadrat üstəgəl 2ab üstəgəl b kvadrat a üstəgəl b kvadrat edirsə A'nın yerinde, A kvadratının yerinde 1 diyanır, B kvadratının yerinde de. A kvadratının yerinde bu diyanır, B kvadratının yerinde 1 diyanır. Olur x, y, üstelik 1'in kvadratı. Neyse, bir de deyelim. A kvadratı üstelik 2 vur A vur B, beraber üstelik B kvadratı. Beraber A üstelik B kvadratı denir. Olur x, y, üstelik 1'in kvadratı. Üçüncüsünü yazaq. 9x üstü y kvadrat çıx. 18x kvadrat y kvadrat üstü 9x kvadrat y üstü 4. Yəni, mümkünsə orta vurğun mötərizə xaricində çıxarılması bölməsinə baxıb, sonradan buna baxanda daha yaxşı olur. Əgər bunu buradan tam anlamırsınızsa, birinci o dərsə baxmalısınız ki, ondan sonra bu sizin üçün tam rahat olsun. Baxıram, hamısı 9-a bölünür. X'in üstü 4, üstü 3, üstü 2. X'in üstü balacanı 2'ni götürdüm. Y'in üstü 2, 3, 4. Üstü balacanı götürdüm. Burada kalır X'in kvadratı. Çıx. Burada kalır 2, X, Y. Üstü gel. Burada da kalır Y kvadratı. 9, X kvadrat, Y kvadratı. Vur. Bu da bize X çıx, Y'in kvadratı üstüne verici. Vessalam. Baxaq buna. Hər üçündən 6x-i götürürüm ortaq vuruq. Burada qalır x kvadrat, burada qalır 2x, burada 1. 6x vurulsun. x çıx 1-in kvadrat. 12 a üstü 5 b kubu üstə gəl. 24 a üstü 4 b kvadrat üstə gəl. 12 a kubu b. Hər üçü 12-yə bölünür. B-nin balacası ilə b üstü 1. Hə, a-nı götürmədim. Bir də a kubu. A kubu b. 12 a kubu b-ni ortaq vurub götürürəm. Burada qalır a kvadratı b kvadrat. Üstə gəl. 24-ün yerinə qalır 2. A, b. Bunun da yerində elə 1 qalır. 12 a kubu b vur. Bu olur nə? A, b. Üstə gəl 1-in kvadrat. 12 a üstü 6 b kubu. Üstə gəl 36 a üstü 4 b üstü 4. Üstə 27 a kvadrat b üstü 5. Hər üçü 3-ə bölünür. 6-ya bölünmədilər. 12-ə bölünür. Çünki burada 27 var. 3-ü götürdüm ortaq vuruq. A-nın balacası a kvadrat. B-nin balacası b kubu. 12-nin 3-ə bölünür. Burada qaldı 4 a üstü 4. Üstə gəl. Burada qaldı 12 a kvadratı b. Bunun yerinə qaldı 9 b kvadrat. 3 a kvadratı b kubu vur.
Bu 2 a kvadratının, bu da 3 b'nin kvadratı. 2 a kvadratı üstü kare 3 b'nin kvadratı. Vesselam. Bu bitti. Numara 6'ya bakaq. Birinci. A su 4 çıx 16. A su 4 bize A kvadratının kvadratını verir. 16 da 4'ün kvadratı. Bir defa çıxıp bir daha toplayaq. A kvadrat çıx 4. A kvadrat üstü kare 4. 4 2'nin kvadratı. Düz değil mi? Bunu A kvadrat çıx 2'nin kvadratı için vurguları açsaq olur. A çıx 2. A üstü kare 2. Vur. A kvadrat üstü kare 4 kaldı yerinde. Vesselam. İkincisin. 1 çıx 81, 5'si 4. Bu 1'in kvadratıdır. Bu da 9b kvadratının kvadratıdır. 1 çıx 9b. 1 üstü kare 9b. 9b kvadrat. 1 üstü kare 9b kvadrat. Yine 1 yine ile 1'in kvadratıdır. Bu da 3b'nin. 1 çıx 3 beraber yaddan çıxdı. 1 çıx 3b. 1 üstü kare 3b bu olur. Vur. 1 üstü kare 9b'nin kvadratı. Üçüncüsünü yazıq. A üstü 4 çıx b üstü 4. Vurğuları ayıraq. Bir defa a kvadrat çıx b kvadrat. A kvadrat üstü kare b kvadrat. A kvadrat çıx b kvadratını vurğuları ayıraq. Bir defa a çıx b. Bir defa a üstü kare b. Bu birisi ise kaldı. C 4 çıx 81 D 4 625 25'indir. 25 C kvadratının kvadratıdır. Çıx bu da 9 D kvadratı. Bir defa çıxıram. Bir defa toplayıram. Baxın burada birinci belə yazdım. Sonra bir defa çıxdım bir daha topladım. Ama burada ise de bir başa. Bir defa çıxıp bir daha toplayıram. Mesela. 25 yine 5C'nin kvadratıdır. Bu da 3D'nin. 5C çıx 3D. 5C üstü kare 3D. Vur. Bu da kaldı yerinde. Toplamasının belə bir düsturu yoxdur. 5'incini yazar. X üstü 8 çıx. Y üstü 8. Vurğuları ayıraq. Bir dəfə çıx. Bir dəfə topla. Təzədən bunu bir də vurğuları ayıraq. X kvadrat çıx, Y kvadrat. X kvadrat üstü kare Y kvadrat. Vur bu. Təzədən bu bir də ayrılır vurğulara. Bir dəfə çıx. Bir dəfə üstə gəl. Bundan bu qaldı. Baxın deyə, biz bax bu formada. X çıx, Y üstü kare Y. Bunu həll eləsək bu alarıq. Necə eləyir? X vuraram x-a, x kvadrat. X kvadratı vuraram x kvadratına, vuraram x üstü 4-ə. Eləyir x üstü 8. Y-i vuraram y-ə, y kvadrat. Vuraram y kvadratına, vuraram buna. Üstə gəldim. Y üstü 8. Bu mənfidir deyə. Mənfini bunlara vuranda. Elə ki, bak. X-i vuraram x-a. Vur x kvadrat, vur x üstü 4. Vurdum. Elə de x üstü 8. 1 üstə gəl, 1 üstə gəl, 2 üstə gəl, 4. Biraz geniş yazaq. İndi y-i vururam y-ə, vururam y kvadratına, vururam y üstü 4-ə. Yenə üstlər toplanır olur y üstü 8. Bu cür çalışmaları o formada yaza bilərik. İndi bunun 6-cısını yazaq. Ha? X üstü 4, Y üstü 8, çıx 1. 256, 16'nın kvadratı. 16 X kvadrat, Y üstü 4, çıx 1. Bu da 1'in kvadratı. 16 X kvadrat, Y üstü 4, üstü gəl 1. İndi bunu vurğuları ayrı. 16, 4'ün kvadratı. 4 X, Y kvadrat, çıx 1. 4 X, Y kvadrat, üstü gəl 1. Vur. Onu bu kaldı yerinde. X kvadrat, Y üstü 4, üstü gel 1.
Vəssalam. Bax tənliyə. 144 12-nin kvadratıdır. Bir dəfə x çıx 3 çıx 12 olacaq. Bir dəfə x çıx 3 üstə qalan 12 olacaq. İndi x çıx 3-ləri balaca mötərizə yazaq. Bunlar da böyük mötərizədir. Bərabər 0. Buradan alır x çıx. Mənfi 3 ilə mənfi 12 olur. Mənfi 15. X çıx 15 inir. 12-dən də mənfi 3 çıxır 12. 12-dən 3 çıxıram 9 edir. Bərabər 0. Bir dəfə yazıram x çıx 15 bərabər 0. Bir dəfə yazırıq x üstə qədər 9 bərabər 0. Buradan alır x bərabər 0 üstə qədər 15. X bərabər 15. Buradan belə alınır x bərabər 0 çıx 9. X bərabər mənfi 9. Nömrə 7-nin indi ikincisini yazaq. 2x üstə qədər 7-nin kvadrat çıx 121 bərabər 0. 2x üstə qədər 7 çıx 11, 121 11-in kvadratıdır. 2x üstə qədər 7 üstə qədər 11. Toplamada onsuz mötərizəyə ehtiyac yoxdur. İçərdəki mötərizə, yəni buna ehtiyac yoxdur. Bir dənə mötərizə bəs eləyir. Bərabər 0. 7-dən 11 çıxıram 4. 7-nin üzərinə 11 gəlirəm 18. İndi burada həll bir dəfə yazaq. 2x çıx 4 bərabər 0. Bir dəfə 2x üstə qalan 18 bərabər 0. Buradan 2x bərabər 0 üstə qalan 4. 2x bərabər 4. X bərabər 4 böl 2. X bərabər 2. Burada 2x bərabər 0 çıx 18. 2x bərabər mənfi 18 olur. X bərabər mənfi 18 bölürəm 2-yə. Mənfi 9. Və salam. 2 dənə kök oldu. 225 15-in kvadratı. Bir dəfə 15-dən çıxıram. 3 çıx 5 y. Bir dəfə də 15-in üstünə yayıram. 3 çıx 5 y. Toplamada içərdəki mötərizəyə ehtiyac yoxdur. 15-dən çıxıram 3-ü, eləyir 12. Mənfilər toxuşur, o üstə gəl 5-i girək. Vur. 15-in üzərinə 3 gəlirəm, 18 çıx 5-i girək. Bərabər 0. İndi bunu həll edək. Bir dəfə 12 üstə gəl 5-i girək, bərabər 0 yazaq. Buradan 5-i girək, bərabər 0 çıx 12. 5-i girək, bərabər mənfi 12. Y girək, bərabər mənfi 12-ni bölürəm 5-ə. Mənfi 2 tam 10'da 4. İndi bir dəfə də bunu yazıram. 18 çıx 5 y bərabər 0. Mənfi 5 y bərabər. 18 ilə keçirdirəm. Birbaşa mənfi 18 yazaq. Y də bərabər. Mənfi 18 bölürəm. Mənfi 5-ə. Müsbət 3 tam 10'da 6 edir. Baxaq buna. 36 6'nın kvadratı. 6 çıx. 0 tam 10'da 1 y üstə qədər 5. Bir dəfə 6 üstə qəl 0 tam 10'da 1 kvadrat lazımdır. Bərabər 0. 6'dan çıxıram bunu. Birbaşa belə yəsin. Üstə qəl çıx 5. Mənfi bunu dəyişdi. Vur. 6 ilə 5 toplayıram olur. 11 üstə qəl 0 tam 10'da 1 girək. 6'dan 5 çıxıram edir 1. 1 çıx 0 tam 10'da 1 y. Bir dəfə yazıram bərabər 0. Bir dəfə də 11 üstə qədər 0 tam 10'da 1 y bərabər 0. Burada mənfi 0 tam 10'da 1 y bərabər. 1 keçir bu tərəf olur mənfi 1. Y bərabər. Mənfini mənfiyə böldüm müsbət edir. 1'i bölürəm 0 tam 10'da 1'ə. O deyilir nə? Y bərabər 10. Burada 0 tam 10'da 1 y bərabər. 11'i keçirdirəm, olur mənfi 11. Y bölürəm, mənfi 11'i bölürəm 0 tam 10'da 1'ə. Deyir mənfi 110. Və salam. Cavab tapıldı. İndi baxaq buna. X orta vuruq, x kubudu bu. X orta vuruq, çıxardı, qalır x kvadrı çıxdı. 4, x üstə qədər 4, bərabər 0. X 0, bu düsturdu. X çıx 2'nin kvadrı, bərabər 0. Bir dəfə x bərabər 0 yazıram. Bir dəfə də x üstə qədər 2-nin kvadratı bərabər 0 yazıram. Bu, onsuz da 0-dır.
Bakın buradan x üstelik 2 beraber 0 olur. Niye? Uzay başı 0'ın üstüne kvadrat yazıram. 0'ın kvadratı 0'dı daha. Kvadratlar gitti. Kaldı x üstelik 2 beraber 0. X de beraber 0. Çık 2. X beraber münfi 2. 2 tane. Yok burada çık üstte geliymiş. Burada fikrimi yetti. A'nın yüzünden sef yazdım. Onda müsbet 2 olur. Bak bana 3x orta fırık götürürüm. Kalır x kvadrat üstelik 2x üstelik 1. Beraber 0. Bir defa yazarım 3x beraber 0. Bir defa da bu beraber 0. Bu da ile x üstelik 1'in kvadratıdır. Buradan alınır x beraber 0. 0'ı 3'e bölsem öyle 0 in yerde. 0'ın üzerinde kvadrat yazdım. Kvadratlar gitti. X üstelik 1 beraber 0. X beraber 0 çıx 1. X bölü münfi 1. Mesela 3'üncüsünü yazaq. Y üstü 4 üstü 6 y kubu üstü 9 y kvadratı beraber 0. Y'in kvadratını ortak fırak götürürüm. Kalır y kvadratı üstü 6 y üstü 9 beraber 0. Bir defa y kvadrat beraber 0. Bir defa da bu. Bu da bize y üstü 3'ün kvadratını verir. Beraber 0. Y kvadrat 0 ise y 0'dı. Y üstü 3. 0'ın üstüne kvadratı yazım gitti. Laf öyle burada yazarım. Gitti kvadratlar. Y üstü 3 beraber 0. Y beraber 0 çıxış. Y beraber münfi 3. Dördüncüsünü yazaq. 4 y üstü 4 çıx. 16 y kubu. Üstelik 16 y kvadrat beraber 0. 4 y kvadratını ortak fırıq götürürüm. Qalır y kvadrat çıx. 4 y üstü 4 beraber 0. Bunu da özünü sənliyin. Yazaq nömrə 9'a. ...328'in kubu üstelik 172'nin kubu. Kestim növbəti sayfaya baxın. Uzaq başa bu sayfanı screen edirsiniz. Biraz saxlayın. Ekranı screen edirsiniz. Ondan sonra başlayırsınız həll etməyə. İspat edin ki 328'in kubu üstelik 172'nin kubu 2000'e bölünür. Yoxlayaq da. Demək belə. Belə bir düsturumuz var. A kub üstü gəl B kub bərabər A üstü gəl B kublar cəmi düsturu. Vur A kvadrat çıx. A B üstü gəl B kvadrat. A kub üstü gəl B kubu kimi. Bir dəfə A üstü gəl B 328 üstü gəl 172. Vur. 328'in kvadrat çıx. 328 vur 172. Üstü gəl 172'nin kvadratı. Məxrəcdə 2000. 328'in 172 yanında edilir 500. 500'dən 2000 getdi. Qaldı burada 4. Tamam edək. Nə qaldı burada? Məxrəcdə 4'dür. Sürətdə 328'in kvadratı. 328 bizə verir məsələn 100. 64 vur 2 kvadrat var üstünde. Çıx. Bu bize verir 328 4'e bölsem. 4 vurğu düzeltmeliyim ki bundan geçsin. Bunu 4'e bölsem verir. 4 vurulsun. Mesela bu. 4 vur 82 inir. 4 vur 82 vur 172. 172 de bize neyi verir? 86 vur 2. Üzerinde de kvadrat var. Burada da bu 500'de ixtisar gedir. Burada bir şey kalmıyor. Burada bunun yerinde bir kalır. Bir vurğun yazmağa da ihtiyac yoxdur. 2'nin kvadratını ortak vurğu götürürüm. 4 de ile 2'nin kvadratıdır. 2'nin kvadratını ortak vurğu götürsem kalır 164'ün kvadratı. Çıx. 2'nin kvadratını götürdüm. Bak, 82 vur 72 kaldı. 172 daha doğrusu. 2'nin kvadratını götürəndə qaldı 82'nin kvadratı. 86'nın kvadratı. Məxrəcdə 4. 2'nin kvadratı 4'dür. 4 ilə 4 getdi. Və salın ispat elədiyi ilə qaldı 164'ün kvadratı. Çıx 82 vur 172. Üstü qalı 86'nın kvadratı. Bu tabi bizdən cavabı istəmir. İspat edin.
ispat olundu. Baxaq o birisinə, ikincisinə. 4179-un kubu çıx, 2734-ün kubu böl 1985. Yine A kubu çıx, B kubu kimi. Bir dəfə çıxıram. Bir dəqiqə. A kubu çıx, B kubu bərabər. A çıx, B. A kvadrat üstə gəl, A, B üstə gəl, B kvadrat. Bir dəfə 4179 çıx 2734 vur. 4179-un kvadrat üstə gəl. 4179 vur 2734. Üstə gəl 2734-ün kvadratı. Məxrəcə də 1985. 4779-dan 2734-ü çıx yerindəcə. 9-dan 4 çıxdım, 5. 7-dən 3 çıxdım, 4. Çalışmanı düz götürmüşəm orada. 4719 deyə bu. Birdən, deməli, 9-dan 4 çıxdıq, 5. 11-dən 3 çıxdıq, 8. Qaldı 6-dan 7 çıxdıq, 9. 3-dən 2, 1. 4179-dan 2734 çıxdı, 1985 elədi. Demək, 1985 ilə 1985 getdi. Vəssalam, ispat etdik. İspat olundu. Nömrə onu yazaq. Birinci 250. A kubu üstə gəl. 150 A kvadr üstə gəl. 30 A üstə gəl 2. 2 çıxır ortaq vuruq buradan. 2 vur. 125 A kubu üstə gəl. Belə 75 A kvadr. 15A bunun yerine de bunun yerinde 1 kalır. Olur 2 vur. 5A üstü gəl 1'in kubu. Baxın bura. Belə bir düsturumuz var da bizim. A kubu üstü gəl 3A kvadratı B üstü gəl 3A. B kvadratı üstü gəl B kubu bərabər A üstü gəl B'nin kubuna. Vəssalam. A üstü gəl B'nin kubu. Bu 5A'nın kubudur. Bu da 1'in kubudur. Bu düsturu açsaz görürsünüz ki, bax bu alınır. 3 vur 5A bunun kvadratını vuranda 3'ü 5'in kvadratını 75 edir. 3 vur 5A vur 1 de bunu verir. 5A üstü gəl 1'in kubunu bir dana açıq. Buna bir balaca geniş izah verir ki, anlayasınız. Birincinin kubu elə 125 A kubu inir. Üstü gəl. 3 vur birincinin kvadratı vur 2'nci. 3 vur 25 A kvadratı vur 1. Üstü gəl 3 vur birinci, yəni 5A. Vur 1'in kvadrat, üstü gəl 1'in kubu. Oldu 125 A kubu. Üstü gəl. 3 dəfə 25 vur 1, 75 A kvadrat. Üstü gəl. 3 vur 5 vur 1. 15 A üstü gəl 1. Baxın, bunun asılışı bunu verdi. Düzdür mü? Yəni, bax bunu. Yəni, bunun yerinə biz bax bunu yaza bilərik. Yazdıq. Bunu bilmək üçün iki ifadənin cəminin kubu dərsinə, cəminin və fərqinin kubu dərsinə baxıb oradan geniş izaha baxa bilərsiniz. İndi neyiniyək? Bismillah, devam edeyim. 10-cunun ikincisini yazıq. 5x kubu üstü gəl. 90x kubu üstü gəl. 540x üstü gəl 1080. Bərabər. 5-i ortaq vurğu götürürüm. X kubu üstü gəl. 18x kvadrat. ...108x. Üstə gəl. 216. Bərabər.
5 vur. Bu x'in kubudur. Bu da 6'nın kubudur. X üstelik 6'nın kubu. Mesela 3'ünsün yazıram. 192 çıx. 288 a. Üstelik 144 a kvadrat. Çıx 24 a kubu. 24 ortak vuruq götürürəm. Burada eləyir 8 dənə. Bunun yerine 8 kalır. Çıx. 288'i 24'e bölende eləyir 12A. Burada eləyir 6A kvadrat. Bunun da yerinde A kubu kalır. Beraber. 24 vur. Bu 8 2'nin kubudur. Bu ise A'nın kubu olur. 2 çıx A'nın kubu. Mesela. Üçüncüsüne baxaq. Ya bu üçüncüymüş ki. Mən qarışdırdım. Bu üçüncüymüş. Dördüncüye baxın. Mənfi 4x kubu. Üstüne gel. 24x kvadrat y. 48x y kvadrat. Üstüne gel. 32y kubu. Mənfi 4'ü götürürüm. Qalır x'in kubu çıx. 6x kvadrat y. Üstüne gel. 48 4'e bölüm. 12xy kvadrat çıx 8y kubu. Mənfini götürdüyümə görə hamısı əks işarə ilə yazıldı. Bərabər. Mənfi 4 vurulsun. Bu x'in kubudur. Bu isə 2y'in. X çıx 2y'in kubu. Uzabaşı mənfi 4. Bunun 2y çıx x yazsaq. Yerin dəyişinə mənfi qabağa çıxıb bu mənfini aparacaq. O necək müsbət. Və salam. Bu oldu dördüncü. Bu da bitti. Nömrə 11'e baxaq. A bərabər 18 tam 14. B bərabər mənfi 1 tam 17. Birinci A üstü 4 çıx. 3 A kub B. Üstəgən 3 A kvadrat B kvadrat. Çıx A B kub. A'nı ortak vuruq götürürəm. Qalır A kubu. Çıx 3 A kvadratı B. Üstüne gel. 3 A B kvadrat çıx B kubu. A vur. Böyle düşdürdü. A çıx B'nin kubu düşdürdü. A çıx B'nin kubu. Bərabər. A'nın yerine yazıram bana bunu. 18 tam 13 vur. Yine bu A'nın yerine yine yazıram. 18 tam 13. Çıx. B'nin yerine mənfi 1 onda yetdiğin yazanı. Mənfi ilə bu çıxma mənfi toquşacaq olacaq. Üstü gəl 1 tam 17. Üzərində kub. 18 tam 14 sıfır. 18 tam 14'sindən 1 tam 17'ni toplayam edir 20. Yəni 20'nin kubu olur. Bu hesablamanı siz yazın. Baxaq ikincisinə. X, Y'i ortaq. Yox. X, Y deyirəm. Y'i ortaq fırıq götürürəm. Qalır X kubu üstü gəl. 3X kvadrat Y üstü gəl. 3X, Y kvadrat üstü gəl. Y kubu. Olur y vurulsun. Bu x'in bu da y'in kubudur. X üstü gel y'in kubu. Y'in yerine yazıram bak buna. 14 tam 83. Vur. X'in yerine yazıram buna. Mənfi 4 tam %83. Üstü gel y'in yerine de yazıram buna. 14 tam 83. %83'ün kubu. Demek 14 tam %83 vurulsun. Bundan bunu çıxan deyilir ne? 10. 10'un kubu. Vəssalam, qalanı yenə sizin işinizdir. Nömrə 12-ni yazaq. Birinci. X kubu üstü gəl, x kubu üstü gəl, x üstü gəl, 1 bərabər 0. Buradan x-in kvadratını götürürəm ortaq vuruq. Qalır x üstü gəl, 1. Vur. Bunda adı mötərəzi alıram, olur. Tadır üstü gəl. X üstü gəl, 1. Yanına da 1 vuruq yazıram. Bərabər 0. İndi x üstü gəl 1'i ortak vuruq götürürəm hər ikisindən. Qalır x'in kvadratı üstü gəl 1. Bərabər 0. Buradan bir dəfə yazıram x üstü gəl 1 bərabər 0. X bərabər mənfi 1. Buradan da x kvadrat üstü gəl 1 bərabər 0. X kvadratı bərabər mənfi 1 boş çoxluq. Kvadrat mənfi ola bilməz. Bir dənə cavab oldu, o da bu. Məsələn, nömrə 12'nin İkincisini yazar. Y çıx 3 çıx. Y kubu çıx 3. Y kvadrat bərabər 0. Y çıx 3'ü yazdıq. Yox. Nəsə düzdür burada üstü gəldi. Çıxılsın.
1 var y çıxış. Bu ikisindən y-in kvadratını götürürəm. Qalır y çıxış bərabər 0. Bir dəfə y çıxış ortaq vuruş götürürəm. Bir dəfə deyəndə daha düzgün bir dəfə götürürəm. Qalır 1 çıx y kvadrat. Y çıxı 3 vur. 1 çıxı y kvadrat bu 1'in kvadratı. 1 çıxı y yazırıq. Bir dəfə də 1 üstə gəlir. Bərabər 0. Bir dəfə y çıxı 3 bərabər 0. Bir dəfə 1 çıxı y bərabər 0. Bir dəfə 1 üstə gəlir y bərabər 0. Buradan alınır y bərabər mənfi 1. Buradan alınır y bərabər 1. Buradan da alınır y bərabər 3. Vəssalam. 3-cü. Buradan x-in kvadratını ortaq vuruşa götürürəm. Qalır x çıxı 4. Çıx. Bir mötrizi yazıram, olur 2 çıx 4. Bərabər 0, burada olur 1 vursun 2 çıx 4. İndi isə 2 çıx 4 ortaq vuruş götürürəm. Vurulsun. Qalır x kvadrat çıx 1. Bərabər 0. 2 çıx 4 vur. 1 ilə 1-in kvadratıdır. 2 çıx 1, 2 üstə gəl 1. Bir dəfə yazırıq 2 çıx 4 bərabər 0. Bir dəfə x çıx 1 bərabər 0. Bir dəfə 2 üstə gəl 1 bərabər 0. Buradan alınır x bərabər 4. Buradan alınır x bərabər 1. Buradan alınır x bərabər mənfi 1. 4-cüsünü yazıq. Y üstə gəl 5. Çıx y kubu çıx 5 y-in kvadratı. Belə y üstə gəl 5-dir. Buradan da mənfi y kvadratını götürəndə qalır y üstə gəl 5. Bərabər 0. Bunda 1 vur yazıq. Y üstə gəl 5-i ortaq vuruş götürsək, qalır 1 çıx y kvadrat, bərabər 0. Y üstə gəl 5-i saxladıq, vur. 1 ilə 1-in kvadratı olduğundan bunu 1 çıx y, 1 üstə gəl y kimi yaza bilərik. Yenə y üstə gəl 5, bərabər 0. 1 çıx y, bərabər 0. 1 üstə gəl y, bərabər 0. Özünüz tanımlayın. Yazıq 13-cüsü. Birinci A üstə gəl 2 vur. A kvadrat çıx. 2 A üstə gəl 4. Çıx A vur. A çıx 1. A üstə gəl 1. Bu kub düsturuna uyğundur. Baxın bura. A üstə gəl 1. B vur. A kvadrat çıx. A B üstə gəl B kvadrat. Bizə A kub üstə gəl B kubunu verir. Yəni A'nı A'ya vurub A kvadrat. B'ni de B'ye vurup B kubu. A kubu daha doğrusu. A'nı A'ya vurur A kubu. B'ni de B kvadratına vurup B kubu kimi yazmak olur. A'nı A'ya vururam A kubu. İkini de 4'e vururam 7, 8. Çıx. İndi bunu yazıram. A vurulsun. A çıx 1. A üstüne geldi de 1 de bize A kvadrat çıx 1'in kvadratını verecek. A'nı A'ya vurduk. 1'i de 1'e vurduk. Bu da bu düsturda. A çıx B'nin A üstü gəlir B'yə varında A'nı A'ya vurur. A kvadrat B'nin de B'yə vurur B kvadrat yazır. Və salam. Mötərəzəni açıq. A kubu üstü gəlir 8 qaldı. Çıx. A'nı vururam A kvadratına. A kubu. A'nı 1'yə varında olur üstü gəlir A. A kubları getdi. Qaldı 8 üstü gəlir A. İkincisi. B çıx 3 vur. B kvadrat üstü gəlir 3, B üstü gəlir 9. Çıx. B var 5 çıx 2, B üstə gəl 2. B-ni B kvadratına vururam B kubu. 3-ü də 9-a vururam 27. Çıx. B vurulsun. B çıx 2-ni B üstə gəl 2-yə vururam. B-ni B-yə vururam B kvadrat. 2-ni 2-yə vururam 4. İndi B kubu çıx 27. B-ni vururam B kvadratına B kubu. Sonra B'ni vururam 4'e. Mənfini mənfiye varın olur müsbət 4 B. B kubları getdi. Qaldı 4 B. Çıx 27. 27 mənfidir. Baxaq buna yenə. 2x vururam 4x kvadratına. 8x kubu. 1 də 1'e vururam olur üstə gəl 1. Çıx. 2x vur. Bunu da açıq B kvadratı kimi açıq. Bunun kvadratı 4x kvadrat çıx. 2 dəfə 2 4 vururuz. 12x üstə gəl 3'ün kvadrat 9 çıx 1. 2x 4x kvadratına vururam 8x kubu. 2x 12x'a vururam üstə gəl 24x kvadrat.
2x'i 9'a vururum. Mənfi 18x. Çıx 1. 8x kubları getdi. 1'dən də 1 getdi. 24. X kare çıx 18x qaldı. 4-cüsünsə siz özünüz həll edin. Mən keçim nömrə 14'ə. 2 vura üstə gəl 3'ün kvadratı. Çıx A çıx 4. A üstə gəl 4. Çıx A kvadrat. 2 vur. Bunu düstür kimi açıq. A kvadrat üstə gəl. 6 üstə gəl 9 çıx. A'nı A'ya vururam. A kvadrat. 4'ü 4'ə vururam. 4'ün kvadratı. Yəni 16. Çıx A kvadrat. Mənfini mənfi vurdum. Mənfi. Mənfini müsbətə vurduq. Mənfi elədi. Bərabər. Mətərzəni vuraq açıq. 2A kvadrat üstə gəl 12A. Üstə gəl 18. Çıx A kvadrat. Mənfi ilə mənfi toxuyur. Müsbət 16. Çıx A kvadrat. 2A kvadrat. Çıx A kvadrat. Çıx A kvadrat edir 0. Bunlar getdi. 12A qaldı yerində. 18 ilə də 16 toplandı oldu 34. Əssalam. Baxaq ikincisinə. Bunu düstür kimi açıram. Olur 9A kvadrat çıx. 2 vur 3 vur 2. 12AB üstə gəl. Bununla kvadrat olur 4B kvadrat çıx. Bunu 9 açıq. Burada 9 yoxdur. Ona görə bunu düzəs bir düstürə uyğun gəlmir. Adi çoxadlının çoxadlıya vurulması qaydası ilə. 9A kvadrat. 9A'nı vururam B'ye. Üstəki 9AB. A'nı vururam B'ye. Çıx AB. B'ni vururam B'ye. Çıx B kvadrat. Üstəki 3B'nin kvadrat. 9A kvadratlar getdi. Mənfi 12AB üstə gəl 4B kvadrat. Çıx. 9AB'dən 1AB'yi çıxıram edir 8AB. Müsbət 8AB. Bu mənfi bunu dəyişir olur. Çıx 8AB. Mənfilər toxuşur olur. Üstə gəl B kvadrat. Üstə gəl 3B kvadrat. 12 ilə 8. Hər ikisi mənfi toplanır. Mənfi 20AB. Demək 4B kvadrat. 1B kvadrat, 3B kvadrat. Toplama olur. 8B'nin kvadrat. Əssalam. Üçüncüsü. Baxaq buna. Bu düstürdü. 25B kvadrat üstə gəl 20. B-ci üstə gəl 4C kvadrat. Burada 1C-dir, burada 2C-dir. Heç bir düstur uyğun gəlmədi. Yəni, adi qaydada vurub açacaq. 25B kvadrat üstə gəl 5B-ni 2C-yə vururam. 10BC üstə gəl. C-ni 5B-yə vururam. 5BC. C-ni 2C-yə vururam. 2C kvadrat. Çıx 2C kvadrat. 25B kvadratlar getdi. 20BC üstə qədər 4C kvadrat. Bu ikisi toplanar olur 15BC. Müsbət 15. Mənfi ilə toxuşur olur mənfi 15BC. Çıx. Yəni bu çıxma bunu dəyişir. Çıx 2C kvadrat. Çıx bu 2C kvadrat. Bununla bu oxşardır. Və bu 3 oxşardır. Bu hesablamanda siz tamamlayın. Dördüncüsünü yazaq. İkin. Dördüncü çalışma ilə nəsə yazaq da çıx. En yazdıq. Bu düstürdü yenə. 2M'i 2M'ə vururam. 4M kvadrat. Çıx. N'dən vururam. N kvadrat. Oldu düstür. Çıx. Bu da A üstə gəl B kvadrat üstürdü olur. 4M kvadrat. Üstə gəl 2 vur 2 vur 3. 12M'in. Üstə gəl 9M kvadrat. Yorulmuşam deyə tabloları geniş izah demirəm. Bu düstürün açılışını sözsüz ki, bura qədər gələn şagird bilməlidir. Bu da 10M kvadrat.
4 dim kvadratlar, 7 dim mötərizləri açıb oxşarlarına islah edin. Niyə demirəm? Çünki əvvəlki çalışmalarda bunun açılışını geniş demişəm. Yəni o çalışmaları mənimsəməmiş, gəlib bunu işləməyin. Yoxsa əlbəttə ki, işləyə bilməyəcəksiniz. Elə ki, məsələn, məktəbdə deyək, dərs keçdiyiz. Tutalım, bu həftə dərslər, gələn həftə məsələn, həmin dərsləri yenidən keçmirsiniz. Gələn həftə həmin dərslərin danını keçirsiniz. Siz artıq əvvəlki dərslərin, düsturlarını yaxşı bilməlisiniz. Yəni, bilmirsinizsə, yenidən keçib təkrarlayıb öyrənməlisiniz. Ondan sonra gəlin bunu. Belə, dördüncü, bu da 14-cü çalışma bitdi. Yazıq ki, 15-ci qalsın şimdi. Yox, 15-i yazın, bitirim hələlik. Nömrə 15. Xax. A kvadrat üstə gəlir 2-nin kvadratı. Açıq. Açıq 1. A üstə gəlir 1. A kvadrat üstə gəlir 1. Açıq A kvadrat. Bu A üstə gəlir B kvadrat düstürü kimi açıq. Bak bunun kimi. A üstə 4 üstə gəlir 4. A kvadrat üstə gəlir 2-nin kvadratı 4. Açıq. 6-cı çalışmanın izah eləyəndə bayaq bu cür düstur açılışını demişdim. Məsələn 6-cı çalışmanın nömrə 6-nın 5-incisini izah eləyəndən sonra bunları demişdim. A-nı vururam A-ya, A kvadrat, A kvadratına, A kvadratına vururam A-sı 4 çıx. 1-i vururam 1-ə 1, mənfi 1, mənfi 1-də 1-ə vururam, yəni mənfi 1. Çıx A kvadrat. Mötərizəni açanda A-sı 4-lər getdi. 4 A kvadratını, A kvadratını çıxıram, 3 A kvadrat. Üstə gəl 4, mənfilər toxuşur, üstə gəl 1. 3 A kvadrat, üstə gəl 5. Baxaq indi ikincisinə. 4 A kvadrat çıx, 1-in kvadrat çıx. 16 var. A çıx 2. A üstə gəl 2. A kvadrat üstə gəl 4. Çıx 256. Yenə bunu bu düstur kimi açacağıq. Bu cür. Bax, belə və ya belə. Bir də elə bunun kvadratı yazaq. 16 A üstü 4. 2 vur bu vur bu. Yəni 2 vur A vur B. Çıx 4, 8 A kvadrat. Üstə gəl B kvadrat. Yəni 1-in kvadratı 1. Çıx 16 vur. Yenə burada bunun kimi. A-nı vururam A-ya, vururam A kvadratına. A üstü 4. 2 vur 2 vur 4, 16. Çıx 256. 16 A üstü 4 üst, çıx 8 A kvadrat üstə gəlib 1 çıx 16-nı vuram A üstü 4 16 A üstü 4 16-nı 16-ya vurdum müsbət 256 çıx 256 256-lar getdi 16 A üstü 4-dən 16 A üstü 4 getdi qaldı mənfi 8 A kvadrat üstə gəlib 1. İndi yazıq məsələn üçüncüsünü. X vur. 2 çıx x kvadratının kvadratı çıx. X vur x kvadrat çıx 3. X kvadrat üstə gəl 3. Üstə gəl 4x kvadrat çıx. 13x bərabər. Bunu yenə bu düstur kimi açaq. 2-nin kvadratı 4, çıx 4, x kvadrat, üstə gəl x üstü 4, çıxılsın. X vur. Bunu da, bir dəqiqə, bu düstür kimi açıq. A kvadrat çıx, B kvadrat. Yəni, bunu vururam buna, x üstü 4, A-nı A-ya, B-ni B-yə, 3-ü də 3-ə, 9. Üstə gəl 4x kvadrat, çıx 13x bərabər. Vuraq da bunları. 4x çıx, 4x kubu, üstə gəl, x üstü 5 çıx. X-i vuram buna, x üstü 5, x-i vuram 9-a, üstə gəl, 9x. Üstə gəl, 4x kvadrat çıx, 13x. Bir dəqiqə, x üstü 5-in x üstü 5 getdi. Demək belə. 4x üstə qədər 9x, 13x edir. 13x-dən 13x çıxırıq, 0 edir.
Qaldım mənfi 4x kubu. Üstə gəl 4x kvadrat. Məsələn, biz bunu çoxalı şəkildə göstərdik. Baxaq buna. Y kvadratı var. Bunu düstur kimi açaq. Bunun kvadratı y üstü 4 üstə gəl. A bu düstur kimi. 2y kvadrat üstə gəl 1. Çıx. A çıx B, A üstə gəl B kimi. A kvadrat çıx B kvadrat. Yəni A'nı A'ya vururam, B'ni B'ye. Bunu vururam buna. Y üstü 6, 1 də 1'ə vururam 1. Bu mənfini saxladım çöldə. Çıx 2y üstü 4 üstə gəl 17. Burada çıx da. Bunu vurdum buna y üstü 6. Vurdum buna 2y üstü 4. 1'ə vururam y kvadrat. Çıx y üstü 6. Mənfilər toxuşur üstə gəl 1. Çıx 2y üstü 4 üstə gəl 17. Y üstü 6'lar getdi. 2y üstü 4 ilə 2y üstü 4 getdi. 1 ilə də 17. Y kvadratı qaldı. 1 ilə də 17 toplandı. Elə də 18. Hələlik bu qədər. Əziz şagirdlər, əziz balalar. Sağ olun. Allah amanında.